Və həmçin əxlər ehtiyac üzündən, aclığından, şiddətli ehtiyacından oğurluq edənin əli kəsilmir. Şiddətli ehtiyacından ailəsinin ölməsinə görə acından ölürlər, filan filan, əgər yeməsələr öləcəklər, filan olacaq. Bu ehtiyacdan insanın oğurluq etməsi o zaman onun əli kəsilmir. Ehtiyacsız yerə özün üçün maşın almaq istəyir, ev tikmək istəyir, lakin bu acından ölmür. Başqa şey ehtiyacı yoxdur. Oğurluq olur, onların əli kəsilməlidir. Aydındır mı? Çünki burada Abu Hurayra radiyallahu anhu, o Allahın hökmü də əli kəsilməsi. Lakin bu mütləq hökmdür. Bunu ayırmaq lazımdır. Ümumi hökmlə xüsusi hökm həmişə ayrılır. Bunu ayıra bilməyəndə problemlər olur. Ümumi hökm ayrıdır. Ümumi hökm odur ki, oğrunun əli kəsilir. Lakin hər oğrunun əli kəsilir? Yox. Aydındır mı? Beləcə də qiyas edilir bütün hökmlər. Var ümumi hökm, var xüsusi hökm, müəyyənli hökm. Müəyyən bir şəxsə hökm. Bu müəyyən bir şəxsin halı araşdırılmalıdır ki, həqiqətən də bu dəhşətli dərəcədə ehtiyacı var. Onun əli kəsilmir. Onun əli kəsilmir. Necə ki, əgər kəsiləsi olsaydı, Allahın hökmünü birinci sahabi yerinə yetirərdi. Aparardı Muhammed s.ə.v. yanına və əlini də kəsərdi ilk öncə. Azlı uzundan deməli əl kəsilmir.